Salam əziz şagirdlər, hörmətli Binokul kanalının izləyiciləri. Dövlət İmtihan Mərkəzinin hazırladığı fizika yeni test toplusundan çevre üzə bərabər sürətli hərəkətə ait test tapşırıqlarının izahını təqdim etməkdə davam edirəm. Bugün xətti sürətə ait test tapşırıqlarının izahını verəcəm. Birinci test tapşırığı belədir. Çevre üzrə bərabər sürətli hərəkət edən cismin sürət vektoru A nöqtəsində hansı istiqamətdə yönəlir? Bilirsiniz ki, çevre üzrə bərabər sürətli hərəkətdə xətti sürət hər bir nöqtədə toxunan istiqamətdə yönəlir. Deməli, A nöqtəsində əgər çevre bu oxun istiqamətinə görə deyə bilirik ki, bu maddi nöqtə saat əqrəbi istiqamətdə hərəkət edir. Onda A nöqtəsinə toxunan bir istiqamətdə yönələcək. Yəni, doğru cavab A variantı. Həmişə olduğu kimi, tək demədən fərqli test tapşırıqlarının izahını təqdim edəcəm. Əksər testlər bilirsiniz ki, nəzəri hissənə bağlıdır, yəni düsturdur və ya təhribdir. Onların izahını verməyəcəm. Məsələ və qrafiki testlərin izahını vereceğim. Eyni zamanda onu qeyd edeyim ki, abunə olmağı və mütləq rəy bildirməyinizi yaddan çıxartmayın. Çünki sizin rəyləriniz məni daha çox həvəsləndirir. Eyni zamanda da biz müəllim olsaq da, təcrübəli olsaq da müəyyən qədər bizim də yanaşmalarda yanlışlarımız ola bilər. Sizin istəkləriniz əsasında videoları paylaşmaq istəyirəm. Çünki video paylaşan müəllimlər çoxdur, bilirsiniz. Ona görə də rəyləriniz çox-çox önəmlidir. 3 nömrəli testə baxaq. Hansı şəkildə çevrə üzə bərabər sürətli hərəkət edən cismin xətti sürətinin istiqaməti düzgün göstərmişdir? Yenə, təbii ki, hər bir nöqtədə çevrəyə toxunan istiqamətdə olduğundan yenə oxun istiqamətinə görürük ki, cisim saat əqrəbi istiqamətində hərəkət edir. Deməli, C variantında doğru göstərilib. 3 nömrəli test tapşırığının cavabı C olacaq. 5 nömrəli testə baxaq. Sual belə qoyulub, maddi nöqtə radiusu 1 metr olan çevrə üzrə saniyədə 6 metr bərabər sürətlə hərəkət edir. Onun 4-mə periodunu hesablayın. Yenə nəzəri dərslərdən bilirsiniz ki, çevrə üzrə bərabər sürətli hərəkətdə periodun düsturu 2πr bölünsün v-dir. Bərabərdir. 2 vurulsun. Burada π verilib 3. Sonra radius 1 verilib. Xətti sürət də 6. Bunlar yerinə yazılır. Burada doğru cavab olacaq. 1 saniyə. Yəni, variant D variantı. 4 və 6 nömrəli test tapşırıqları bunlara uyğundur. Yəni, əgər 5-i başa düşdürsə, o test tapşırıqlarını yaza bilərsiniz. 7 də, 8 də buna uyğundur. 9 nömrəli test tapşırıqları. Müxtəlif radiusu çevrələrcə bərabər sürətli hərəkətdə xətti sürətin bucaq sürətindən asılıq qrafikləri göstərmiş. Hansı qrafikə radiusun ən böyük qiyməti uyğundur? Bu test tapşırıqlarında ya cavab 1 gəlir, ya da ki 5. Yəni, ortada ilər, belə deyim də, çaşdırıcı ola bilir çox zaman. Yəni, 95% testlərdə belə olur. İndi bu testdə izahat vermək üçün mən 2 dənə qrafikə çəkəcəm, 1 ilə 5-i. Nə demək istədiyimi da anlayacaqsınız. V-nin, yəni xətti sürətin omega-dan, yəni bucaq sürətinə asılı qrafiklər verilib. Bu olsun 1 qrafiki, bu da olsun 5. Ortaylar əhəmiyyət kəsb eləmirdik. Deməli, hansı qrafiki radiusun ən böyük qiyməti? Deməli, R-in ən böyük qiymətini soruşur bizdən. Hansı qrafiki? Bunu iki üsuldan eləmək olar. Bilirsiniz ki, xətti sürətin
düşlerin biri ve beraber Amerika Erd. Yani buradan Er beraberdir ve bölünsün Amerika. Demeli radius xətti sürətinə düz Amerika ilə ters mütənasibdir. Bir nəzəri baxımdan ala bilərik, bir də fikir verin. Qiymət veririk, məsələn, deyək ki, bura 4-dür. İxtiyarı yaza bilərik, mən 4 yazdım. Bura 2 yazıram. Burada 8. Bir qrafik üçün radius hesablayıram. Bərabərdir. V bölünsün omega 2 bölünsün 4. Yəni 0 tam onda 5. 5 üçün hesablayıram. 8 bölünsün 4, 2 olacaq. Deməli, 5 üçün daha böyük oldu. Amma bu aradalar üçün 2, 3, 4, 5 üçün isə 0 tamında 5 ilə 2 arasında olacaq. Bizdən də ən böyük soruşduğundan deməli 5 qrafikinə uyğun radiusu ən böyükdür. Yəni 9-da doğru cavab A variantı. 10 nömrəli, 11, 12 nömrəli isə bunlar hamısı eyni tip testlərdir. Yəni burada 9-a izahat veririz, onu da bilirsiniz deməli. 11, 12, 13 eyni tip testlərdir. 13 nömrəli test tapşırığına izahat verəcəm indi. Yəni 11, 12-ni eləyə bilməsəniz, 13-ün izahına baxanda onları eləyə bilər. Çevrəcə bərabərsinin cismin xətti sürəti V bərabər 72 kilometr saat. Cavablara baxıb görürük ki, orada cavablar saniyə kvadratı metrdir. Onda deməli, biz bunu saniyədə metrə çevirməliyik. Və nəzəri dərslərdə deyirik ki, 72-nin 20 olduğunu, yəni saatda 72 kilometr, bu saniyədə 20 metr deməli. Bunu əzbər bilməlisiniz. Yox, əgər bilmirsə, kilometrin yerinə 1000, saatin yerinə 3600 yazıb çevirə bilərsiniz. Deməli, 20 metr bölünsün saniyədir. Sonra bizə verilir bucaq sürəti, yəni omega bərabərdir 5 radian bölünsün saniyə. Soruşulur cismin mərkəzə qaçma təcili. A bərabərdir, soruşulurum, maqda yaza bilərik. Deməli, düz türü yazırıq mərkəzə qaçma təcilinin. A bərabərdir, omega V düsturu var. Mərkəzi qaçma təcilinin omega 5, V-də 20 bölünür, deməli 100 metr bölünsün saniyə kvadratı olur ki, cavab, mən onun üçün D variantı. Sonra baxaq, bunlar dərsdə nəzəri hissələrindən bağlıdır, bunlar hamısı 24 nömrəli qrafiki testə baxaq. Qrafiki testləri şagirdlərimiz bəzən yaxşı yaza bilmir. O nə ilə bağlıdır? Riyaziyyatdakı qrafikilər və funksiyalar fəhsini yaxşı qavramamaqdan. İndi fiziki tərəfini, riyazi tərəfini anlatmağa çalışacağım. Maddi nöqtən verilmiş radiusu çevrə üzrə xətti sürətin bucaq sürətinə asılıq qrafiki hansı dedir? Verilmiş radiusu deyən kimi deməli, düsturda radius olmalıdır və onu sabit qəbul edir, konstant yəni. V bərabərdir, omega R düsturunu biliriz, xətti sürətin düsturlarının biri budur. R əgər sabitsə, onda xətti sürət bucaq sürəti ilə düz mütənasibdir. Bunun fiziki tərəfi bu düsturdur. Riyazi tərəf Y bərabərdir, KX. Y-KX funksiyasının qrafiki düz mütənasiblikdir. Yəni, koordinat başlanacaq keçən düz xətt. Onda burada R konstant olduğuna RK rolunu oynayır. Onda V omega ilə xətti asılıdır. O da görürüz ki, 24 nömrəli testdə B variantındadır. B variantındadır. Qrafiki testlərdə şagirdlərin çəkdiyi üçün bir neçəsini izahat verəcəm. Maddi nöqtənin eyni bucaq sürəti ilə hərəkətində eyni bucaq sürəti, deməli, omega konstant.
düsturda omega olmalıdır və omeganı sabit götürməliyik. Bucaq sürətli hərəkətində xətti sürətin çevrənin radiusundan asılıq qrafiki. V bərabərdir omega r. Yenə demək y kx funksiyasıdır. İndi omega konstantı V r ilə təbii ki xətti asılıdır. Onda 25 nömrəli testin cavabı olacaq A variantı. Sonra 26 nömrəli test tapşırığına baxaq. Maddi nöqtə verilmiş radiuslu, yəni demək verilmiş radiuslu deyəndə R konstantdır, bayaqki test edilmişdim. Çevrə özü bərabər sürətli hərəkətdir. Cismin sürətini dörtmə periodundan asılıq qrafikini istəyir. V bərabərdir 2πr bölünsün t. Verilmiş 2π ədədlərdir, sabitdir, R konstant. Demək bunu belə də yazmaq olar. Konstant bölünsün. Bu fiziki tərəfini qutardıq. İndi riyazi tərəf nə idi? Riyaziyyətdə y k bölünsün x. K sabit onu y-in x-dan asılığı hiperbola əyrisidir. Onda deməli çevrə özü bərabər xətti sürətin periodundan asılıq qrafikidir deməli hiperbola əyrisidir ki, o da 26 nömrəli testdə görürük ki, y variantı. Nömrəli test tapışına baxaq. Cismi verilmiş radiusu çevrə özü bərabər sürətli hərəkət edir. Verilmiş radiuslu. Deməli, yenə R konstant. Cismi sürətinin dördmə tezindən asılıq qrafiki. V bərabər 2πRn. Deməli, V bərabərdir konstant vurulsun N. Yəni, Y bərabər Kx funksiyası kimidir. Yəni, burada fiziki tərəf qutardı, artıq riyazi tərəf deməli. Bunun qrafiki düz mütənasib olduğundan, deməli, 27 nömrəli test tapşırığının cavabı olacaq B variantı. İndi baxaq 29 nömrəli testdə. Disk mərkəzindən keçən ox ətrafında fırlanır. A nöqtəsinin xətti sürəti hansı istiqamətdə yönəlir? Deməli, burada görürsünüz ki, maddi nöqtə saat əqrəbinin əksi istiqamətində hərəkət edir. Bu işarə disk üzərində nöqtənin saat əqrəbinin əksi istiqamət hərəkətini göstərir. A nöqtəsi də burada olduğundan, onda xətti sürətdə çevrəyə toxunan istiqamətində olduğundan, onda belə yönələcək xətti sürətinin istiqaməti, yəni 29 nömrəli testin cavabı olacaq D variantı. 30 nömrəli test tapşırığına baxaq. Disk mərkəzindən keçən ox ətrafında fırlanan A nöqtəsinin xətti sürət. İndi isə saat əqrəbi istiqamətində hərəkət edir. Onda A nöqtəsində toxunan belə yönəldiyindən doğru cavab olacaq Y variantı. İndi 31 nömrəli testə baxaq. Çevrə özü bərabər sürətli hərəkətdə xətti sürətin çevrənin radiusundan asılıq diaqramında hansı nöqtəyə uyğun gələn dörtmə tezliyi ən böyükdür, deyir. Deməli, V-nin R-dən asılıq qrafiki verilib. Burada deməli, 4 dənə nöqtə. 1, 2, 3, 4. Xətti sürət düsturundan M bərabərdir. V bölünsün 2πr. Burada 2π sabit olduğundan belə yaza bilərik. V bölünsün r. Deməli, burada görürük ki, bu nöqtələr eyni bir kx funksiyasının qrafiki üzərindədir. Deməli, V, R nə xətti asılıdır. Əgər iki funksiya xətti asılıdırsa,
onların uyğun koordinatlar nisbətləri sabit olur. Yəni bir nöqtəsində R 1-dirsə, V də 1-dirsə, onda 2 nöqtəsində 2, 2, 3 nöqtəsində 3, 3. Yəni düz mütənasib olmaq bu demək. Onda bunların hamısının nisbəti 1-in 1-ə, 2-in 2-ə, 3-ün 3-ə, 4-ün 4-ə nisbətləri bərabər olur. Ona görə də deyirik ki, düz mütənasib kəmiyyətlərin nisbəti sabitdir. Yeri gəlmişkən deyim ki, tərs mütənasib kəmiyyətlərin hasılı sabit olur. Deməli, bütün nöqtələrdə göründüyü kimi tezlik eynidir. Ona görə də 31 nömrəli testin cavabını yazırıq deyə bilərdim. 32 nömrəli testə baxaq. Eyni radiuslu çevrələr üzrə bərabər sürətlə hərəkətdən iki maddi nöqtənin eyni zaman müddət getdikləri yolların nisbətləri verilib. L1 bölünsün L2 bərabər 4 olarsa nöqtənin 4 metr tezlikləri arasında. Yəni nəzəri hissədən bilirsiniz ki, eyni radiuslu çevrələr üzrə bərabər sürətlə hərəkətdən maddi nöqtələrinin eyni zaman müddət getdikləri yolların nisbəti tezliklərin nisbətinə düz mütənasibdir. Yəni, L1 bölünsün 2 bərabərdir, N1 bölünsün N2. Onda bu bərabərlikdə biz alarıq ki, N1 bərabər 4, N2. Bu cavabı biz hansı variantda görürük? N1 bərabər 4, N2, B variantında. 32 nömrəli test tapşırıq deməli, B. 33, 34... 35 hamısı nəzəri hissədən bildiyiniz həmin düz sütunə görə, yəni tezliklə düz mütənasibdir, periodla o da təbii ki, tərs mütənasib olacaq. Həmin düz sütunun köməklə alınır. 36 nömrəli testə baxaq. Yenə bu test tapşırığın izahı da riyaziyyatdakı düz bucaqlı uçaqda bucaq ve tərəflər arasındakı münasibətlərlə olur. Deməli, xətti sürətin tezlikdən asılıq qrafiki verilib ve n-lə düz mütənasibdir və əmələ gətirdiyi bucaq n-lə arpa. Çevrəzü bərabər sürətli hərəkətlə maddi nöqtənin xətti sürətinin dördmə tezliyinə asılı qrafiki verilmişdir. Çevrənin radiusu hansı ifadə ilə təyin olunur sualı qoyulub. Çevrəzü bərabər xətti sürətinin düsturlarından biri 2πRn. Bu düsturdan istifadə edəcək bu məsələni həll etmək üçün. Buradan biz tapırıq deməli çevrənin radiusunu r bərabərdir. V bölünsün 2πn. Bunu biz yaza bilirik. 1 bölünsün 2π, V bölünsün n. İndi əsas məsələ. Deməli, burada, bura V oxu olduğundan, yəni Y oxu sürət olduğundan, onda burada bir dənə düz bucaqlı uçağını, buna uyğun onda olacaq, bir verin, bura V. Bura tezlik olduğuna burada bu katiyyətdə n. Onu da bilirik ki, həndəsədən düz bucaqlı üç bucaqda iti bucağın qarşısındakı katiyyətin, bitişik katiyyətin nisbəti həmin bucağın tangensinə bərabərdir. Yəni, biz V bölünsün n-in yerinə tangens arpı yaza bilərik. Onda tangens arpı bölünsün 2π olacaq ki, doğru cavab A variantı. 37 nömrəli test tapşırığı. Bunlarda da şagirdlərimiz çətini çəkir. Yəni, bu fiziki-riyazi bağlıq olduğu üçün. V-nin omega-dan, yəni xətti sürətin bucaq sürətinə asılı qrafik verilib. Bucaq da var. İndi, çevrəzə bərabər sürətdir. Çevrənin radiusu hansı ifadə ilə təyin olunur? Yəni, xətti sürətin düzlərindən biri V bərabər omega R-dir. Yəni, radius soruşulur. V bölünsün omega bərabərdir. Yəni, düz bucaqlı uçaq əmələ gətirik burada. Bu katiyyət V-dir, bu katiyyət də omega. V-nin omega-ya nisbəti bu bucağın tangensidir. Yəni, R bərabərdir, tangens arpa 37-36-dan daha rahat oldu ki, doğru cavab D variantı.
38 de buna uygun olduğundan yazmırıq. 39 nömrəli testə baxaq. Fırlanan təkərin kənar nöqtəsinin xətti sürətinin dördmə tezinə asılı qrafikinə görə təkərin radiusunu hesablayın deyir. Və düzdür yazsaq biz R bərabərdir V bölünsün 2 pi R bərabərdir. Qrafikdən biz bax V-nin yerinə əgər 1.2 yazırıqsa N-in yerinə 0.5 yazmalıyıq. Çünki 0.5 olduqda N xətti sürət 1.2-dir və ya N 1 olarsa xətti sürət 2.4. Bu kəsr olan ədədləri çox yazmaqla o qədər həvəs göstərmir. Çünki onda hesablamalarda xəta edirsiniz. Ona görə də mən deməli pi verilib 3, R-in yerinə 1 götürəcəm. Onda xətti sürət 2.4 olur. 2.4-ü 6-ya bölürük. O da 0.4 olar. Yəni 39 nömrəli test tapşırığının cavabı D variantı. Metro olacaq təbii ki. Sonra 40 nömrəli test tapşırığı. Maddi nöqtəni çevirəcə bərabər sürətlə hansı münasibət doğrudur? Maddi nöqtədə çevirəcə bərabər sürətli hərəkətdə omega, yəni vermiş radiusu çevirəcə bərabər sürətli, omega, yəni bıçaq sürəti və kinetik enerji konstant, yəni sabitdir. Xətti sürətin və mərkəzə qaçma tərcini isə mütləq qiymətlər, yəni modulları sabitdir. 40 nömrəli testin cavabı onda olacaq. C variantı. C 40 nömrəli Y variantı. Xətti sürətin modulu. 41 nömrəli testə baxaq. Yük avtomobilinin 40 cm diametrli təkəri 1 dəqiqədə 250 dövr edir. Deməli, diametr 40 cm verilibsə, onda radius 20 cm-dir. Digər tərəfdən görür ki, cavab saatda kilometrdir. Əvvəlcə bunu metrə çevirək, 20 cm 0.12 metrdir. Maraqlı test tapşırıldı bu. Təkəri 1 dəqiqədə, T bərabər 1 dəqiqə. Bu da 60 saniyədir. Sonra N dövrlərin sayı 250-dir. Onun sürətini tapın, deyir pi. 3 verilib. Təbii ki, bu xətti sürətdən gedir söhbət. V bərabərdir 2 pi r n bölünsün t düsturu var xətti sürətin. İndi verilənləri yerinə yazaq. 2 vurulsun 3 r 0.2 yazaq. Sonra 250 dövr, T də 60 saniyə. İndi ixtisarları belə aparaq deməli. Bu 60-da 0-ın 1-ini 250-də 0-dan göndərək, onda 6 ilə 2 vurulsun, 3 bunlardır getdi. Burada qaldı 0.2 vurulsun, 25. 0.2 5-də 1 deməkdir. Və 25-də ixtisar gedəndə 5 metr bölünsün saniyə olacaq. Amma bizə deyir ki, cavab olmalıdır saatda kilometrlə. Saniyədə əslində biz 5 metr bölünsün saniyənin 18 kilometr saat olduğunu bilməliyik. Bir də bilməyənlər, yaddan çıxardanlar üçün deyək ki, saniyədə metri saatda kilometrə çevirmək üçün 3.6-ya vurmalıyıq. Bu da 18 kilometr bölünsün saat olacaq ki, doğru cavab 41-də C olur.
41'den sonra 42, 43, 44 bunlar eyni tip test tapşırıqlardır. 45 son illərdə deməli sınaqlarda və blok imtihanında qarşılayacağımız test tapşırığıdır. Ona görə 45-ə mütləq izahat verək. Bu sırf nəzəri hissə, nə yaxşı bilən şagirdlər doğru yazdığı test tapşırığıdır. Bir açar sözlərdən istifadə edərək cisimləri, üzr istəyirəm, cümlələri tamamlayın. Verilən açar sözlər təcilli, sabit qalır, mərkəzinə, mərkəzə qaçma təcili, sürət vektoruna. Diqqətli olmaq lazımdır, bəzən çaşdırıcı ola bilər. Çevrə üzrə bərabər sürətli hərəkətdə çevrə üzrə bərabər sürətli hərəkətdə təcilli hərəkətdir deyə bilərik. Deməli, bir, əvvəlcə baxaq görək doğrusu, sonra axırda dəqiqləşdirəcəyik. Bu təcil normal və yaxud mərkəzə qaçma təcil adlanır. 4 yaza bilərik, deməli, sonra. Normal və yaxud mərkəzə qaçma təcil. Təcili modulu, təcil modulu təbii ki, sabit qalır. Deməli, 2 yaza bilərik. İstiqamət isə verilmiş nöqtədən sürət vektoruna perpendikulyar olmaqla çevrənin mərkəzinə doğru yönəlir. İndi burada arzılıqla cümləni tam deməyə çalışsaq. Çevrə üzə bərabər sürətli hərəkət də təcili hərəkətdir. Bu təcil normal və yaxud mərkəzə qaçma təcil adlanır. Təcilin modulu sabit, istiqaməti isə verilmiş nöqtədə sürət vektoruna perpendikulyar olmaqla çevrənin mərkəzinə doğru yönəlir. Mən doğru cavab C variantı düzdür. Qeyd eləmişik. 46 nömrəli testə baxaq. Maddi nöqtənin radiusu 10 cm. Radius 10 cm. Olan çevrə üzə fırlanması zamanı getdiyi yolun zamandan asılığı S bərabərdir 6T. Bunu biz müqayisə eləməliyik S bərabər VT düsturundan. Onda bizimə V verilib 6 metr bölünsün saniyə. Davamı nəyi soruşur? Onun dörtmə tezliyini hesablayan P də bizə verilib 3. Dörtmə tezliyi N bərabərdir. Yenə düsturə müraciət edir. N bərabərdir V bölünsün 2 pi R. Düzdür. Bu düsturuna biz bayaq test tapışırıq elədik. Ona görə bunu seçdim ki, burada S bərabər 6T-dən biz sürəti tapırıq. Yəni, 6, 2, 3, 10 cm-də burada cavab saniyə üstü mənfibinə verildiyinə görə biz onu 0 tam 10'da 1 götürməliyik və ya adi kəsir kimi yazırıq. Buradan da olur 10 saniyə üstü mənfi 1. Doğru cavab 46'da D variantı. Sonra 47 uşaqlarımızın çətinlik çəkdiyi test tapşırığıdır. İnanın ki, o qədər çətin olmayacaq bir görünüm. Maddi nöqtədən saniyə əqrəbi, dəqiqə əqrəbindən 1 tam 10'da 5 dəfə uzundur. 47 növrəli testdə yazırıq deməli. Saniyə əqrəbi, dəqiqə əqrəbindən saniyə bərabər 1 tam 10'da 5 el dəqiqə. Şagirdlərimiz bilməlidir ki, çevrə üzə hərəkət olduğundan, bir dənə saat çəkək, deyək ki, bu uzun, bu olsun dəqiqə əqrəbi, bu balacası isə olsun, bu uzun olsun saniyə əqrəbi, balacası dəqiqə əqrəbi. Bu saniyə əqrəbi uzun olduğundan, bax, onun cızdığı çevrə budur. Dəqiqə əqrəbinin cızdığı çevrə isə, bax, belə balaca olacaq.
Deməli, o əqrəbin uzunluğu eyni zamanda onun cızlığı çevrənin radiusu olacaq. Ona görə R saniyə bərabər 1 tam R dəqiqəni biz yaza bilərik. R saniyə bərabərdir 1 tam 1/5 R dəqiqə. Yəni saniyə əqrəbinin cızlığı çevrənin radiusu dəqiqə əqrəbinin cızlığı çevrənin radiusundan 1 tam 1/5 dəfə böyükdür deyə bilərik. Əqrəblərin uc nöqtələrinin xətti sürətlərinin nisbətini soruşur. Bərabərdir. Biz əgər xətti sürət düsturlarını yazsaq, oradan 2 pi-lər ixtisar getdim. Mən çıxan nəticəni ixtisarından sonra yazacağım. R dəqiqə N R dəqiqə R öncə yazın düsturları daha yaxşı olar. Periodla yazacağım çünkü periodlar lazım olacak bize. Saniyə əqrəbi üçün yazırıq 2 pi R saniyə R bölünsün T saniyə 2 pi bölünsün R dəqiqə T dəqiqə bərabərdir. 2 pi-lər ixtisar gedəcək. Bayaq onu demək istəyirdim. Onda olacaq R saniyə T saniyə. Tərs də vurmaya gələcək. T dəqiqə R dəqiqə bərabərdir. R saniyəni yerinə yaza bilirik. 1 tam 1/5 R dəqiqə, yəni dəqiqənin radiusu. T dəqiqə əqrəbinin bir periodu 60 dəqiqədir. Dəqiqəni yazıb 1 saat və ya 60 dəqiqə deyirik. Sonra R saat T dəqiqə T saniyə əqrəbinin bir periodu 60 saniyə və ya 1 dəqiqədir. R dəqiqə. Buradan da ixtisarları aparandan sonra bunu 1 tam 1/5-i 2-də 3 kimi yazsaq ixtisar daha rahat görünür. 2 ilə 30 öləcək 90. 47 növə test şunun cavabı 90 A variantı. 8 buna uyğundur. 49 nömrəli test tapşırığı izahat verək. Sürtünməsi deyilənən R radiuslu diskin O mərkəzinin yerə nəzərən sürəti V-dir. A nöqtəsinin yerə nəzərən sürəti nəyə bərabərdir? Çevrənin özünə çəkməyib, mən belə göstərim. Bura A nöqtəsidir. Bura O nöqtəsi. Burada yer səthi. Burada çevrənin radiuslarıdır. O nöqtəsində hərəkət edən nöqtənin deməli sürəti belədirsə V-yə bərabərdir. A nöqtəsində onun hərəkət istiqaməti göstərilmir saat əqrəbi istiqamətində. Amma bu V vektorun istiqamətini deyə bilirik ki, A nöqtəsinin burada sürət vektoru belə yönələcək. İndi nisbi sürət düsturlarına görə O nöqtəsinin burada buna B yazaq. B nöqtəsinə nəzərən sürəti, yəni yerə nəzərən sürəti V-dir. Bilir ki, xətti sürətdə radiusdan düz mütənasibdir. Onda A nöqtəsinin B nöqtəsinin sürətini taparkən bu diametrdir də bu məsafə. Deməli 2 R-nə mütənasibdir. R radiusa görə sürət V-dirsə, onda 2 R olduğundan burada biz
2V yaza bilərik. Digər tərəfdən düzdür, sürətlərin nisbi sürət mövzusunda keçmir. Bunlar eyni oxa proyeksiya alsaq, A nöqtəsində xətti sürətin istiqamət belə, B nöqtəsində xətti sürətin belə yönləndən, bunlar bir düz xətti üzrə əks istiqaməti yönəldiyindən proyeksiyalar, onda əksinə yönəldə toplanır. Elə də deyə bilərik. Mən 2V olacaq, doğru cavab 49-da B variantı. 50 nömrəli testə baxaq. O nöqtəsindən keçən ox ətrafında fırlanan diskin A nöqtəsinin 1, 2 və 3 nöqtələrinə nisbətən sürətlər arasındakı münasibət doğrudur. Deməli, çevrə çəkək bir dənə. Çəkildəyik kimi çəkirik təbii ki. Bura bir nöqtəsi, bura iki nöqtəsi, üç, A nöqtəsi. Deməli, oxun istiqamətinə görə deyirik ki, saatə qədər bir istiqaməti də hərəkət edir. Onda, girin toxunanlara. A nöqtəsindəki sürət vektoru belə olur. Bir nöqtə sürət vektoru belə olacaq. Üç nöqtəsində də belə olacaq. Bunlar sürət vektorlarının istiqamətidir. Çevrəyə toxunan istiqamətində yönələcək. İndi biz VA1-i tapaq. VA1. A nöqtəsinin bir nöqtəsinin sürəti. Bunlar bir-birinə perpendikulyar istiqamətdə yönəlib girənin vektorun istiqamətləri. Bir-birinə perpendikulyar istiqamətdə olanda onda demişdik ki, Pifagor teoremindən tapılır. Yəni, V A-nın kvadrat üstə gəl, V 1-in kvadratı. İndi, 2 nöqtəsində və 1 nöqtəsi sürət paralel düz xətlərcə bir-birinin əksinə yönəlib. Onda A nöqtəsi 2 nöqtəsində nəzərən nisbi sürəti olacaq. Burada V isə, burada da təbii ki, modulca V idir, onda olur 2V. Yəni, bunlar biz hər ikisini V saysaq, bu V kökdə 2 olacaq. O cümlədən A nöqtəsinin 3 nöqtəsində nəzərən sürəti də bir-birinə perpendikulyar istiqamətdə yönəldiyindən yenə Pifagor teoremindən tapılacaq. Onda V A1 kimi V kökdə 2 olacaq. Burada göründü ki, A nöqtəsinin 2 nöqtəsindən sürəti digərlərindən böyükdür. Amma A1, A3-lər də bir-birinə bərabər olacaq. Onda 50 nömrəli test tapışının cavabı Y variantı. Buna uyğundur. 52 nömrəli testə baxaq. Təyyarə hava venti 0,1 saniyədə 1 dövr edir. Deməli, bu deməkdir ki, periodu 0,1 saniyədir. 1 dövrə 0,1 saniyə vaxt çərpilir. Deməli, periodu 0,1 saniyədir. Təyyarə saatda 360 kilometr. Yəni, xətti sürət V bərabər 360 saat kilometr. Bunu da biz saniyədə metrə çevirsək, 360-ı bölməliyik 3,6-yə. Bu nə deməkdir? 3600-ü 36-yə böl. O da 100 metr bölünsün saniyə eləyər. Çevirməyə ehtiyac var idi mi? Çevirdim, bəlkə ehtiyac yox idi. Sürətlə məsafəyə. Deməli, S gedilən yolda 800 kilometrdir. Onu bunu da metrə çevirək. Çünki bunu saniyədə metrə çevirdik. 800, 1 kilometr üçün 1000 metr olduğundan deməli, metrə çevirdik. 800 min metr eləyəcək. Yəni, zaman onun vinti neçə dövr edərdir?
period düsturuna biz en beraberdir küçük t bölünsün büyük n yazabilirik mi? T özü de s bölünsün v'dir. Ve n. Şimdi belirlenir. Bunu belə de yazabilirik. S bölünsün v. T özü işte burada. Sözlə düzdür de bu yazanda burada səhv yazdım. S deməli 8 vurulsun 10 üstü 5. V oldu 10 üstü 2 yazaq 100'ü. T isə 10 üstü mənfi 2 kimi yazmaq olursa bu tam %1. Onda elə 8 vurulsun 10 üstü 5 alınacaq da. Deməli cavab 8 vurulsun 10 üstü 5 4. Bu da 8'in A variantı. 53 nömrəli test de buna uyğundu. 54 şahidi. 55 nömrəli testə baxaq. Radiusu 20 cm. R bərabər 20 cm. Bu 5'də 1 metr veya 0,2 metr deməkdir. Disk bərabər sürətlə fırlanır 0,4 saniyədə bir tam dövrüdür. Yəni periodu 0,4 saniyədir deməkdir. Çünki bir tam dövrə sərf olunan zaman müddətidir. Diskin fırlanma oxundan ən kənar nöqtəsinin sürətini hesablayın. Pi bərabərdir. 3 verilib. Yəni bu xətti sürəti hesabla deməkdir. V bərabərdir 2 pi r bölünsün t bərabər 2 vurulsun pi 3 verib r 0,2 verilib t də 0,4 2 cavab olacaq 3 metr bölünsün saniyə. 55 nömrəli testin cavabı 3. Sonra 56. Kənar nöqtələrin sürəti 4,8 metr. Məncə bu bunun eyni testlərdir. Olan disk bərabər sürət fırlanır. 1 dəqiqədə 240 dövrədir. Yəni T bərabər 1 dəqiqə. Bu 60 saniyə deməkdir. N də bərabər 240 dövr. Diskin radiusunu hesablayın. Pi bərabərdir 3. Və cavabı santimetrinə istəyirlər. Yenə V bərabər 2 pi R bölünsün T düsturundan. R bərabərdir V bölünsün 2 pi onu t ve n verildiğinden mel n t olacak. Bu da beraberdir. V 4,8'dir. Sonra t 60 saniye 2 vurulsun 3 n de 240. Demek 60'ın bir de sıfırını 4,8'e verip ixtisarları daha rahat aparmak için 48 vurulsun 6 240. Demek 48 ile 6 ilə 6 ixtisar getdi. Bərabərdir. 48-də 240 yerləşmə 0 tam
Bu 48-də 240 ixtisar gedəndə burada 5-də 1 qalır, 5-də 1 deyil. Sanırım ki, metrdir. Məhətən bizə cavabı santimetrinə istədiyindən 20 santimetr. Yəni, cavab 20 olacaq. 56 nömrəli test tapışırıqdan. Baxaq, demə, 57-58 eyni olduğundan 59 nömrəli test tapışırıqdan. Baxaq. Sual belə qoyulub. Maddi nöqtənin radiusu 20 santimetr olan çevrə üzrə fırlanması zamanı getdiyi yolun zamandan asılığı S bərabərdir. 12 T. Verilənləri yazaq. 59 nömrəli testdə. Maddi nöqtənin radiusu 10 santimetr. R bərabərdir 10 santimetr. Yəni 0,1 metr. Fırlanması zamanı, getdiyi yolun zamandan asılığı S bərabər 12 T isə, bunu S bərabər VT düşdən müqayisə edirik. V bərabər 12 metr bölünsün saniyə. Niyə metr bölünsün saniyə? Çünki burada metrdə 12 T, metrdə M yazıb, metr yəni. Onun dörtmə tezini saniyədə bir hesablayın, pi də verilib. 3. 4 metrezi en beraber sual işareti. Yine xətti sürət düz duruna müraciət edirik biz. En beraberdir. V bölünsün 2 pi R. V 12 2 bölün pi 3 R de 0,1, onu belə yazsaq daha yaxşı olar. 2 ilə 3, 6 ixtisar getdi, ona cavab 20 olacaq saniyədə. Saniyə üstü mənfi 1, yəni 20-dir cavab, yəni 9 nömrəli test tapışıram. 60-da, buna uyğun da 61 nömrəli testə baxaq. Saat əqrəbi, dəqiqə əqrəbinə 3 dəfə qısadır. Buna uyğun, bayaq saniyə və dəqiqə əqrəbləri üçün izahat vermişdim. Eyni tip tapışlıqdır, amma bu uşaqlar çətinlik çəkdiyi üçün birinin də izahını vermək istəyirəm. Saat əqrəbi dəqiqə əqrəbinə 3 dəfə qısadır. Yəni, dəqiqə əqrəbi 3 dəfə uzundur. Bu, o deməkdir ki, dəqiqə əqrəbinin cızdığı çevrən radiusu saat əqrəbinin cızdığı çevrən radiusundan 3 dəfə uzundur. Əqrəblərin uc nöqtələrin xətti sürətlərini nisbətini tapın. Yəni, V dəqiqə bölünsün V saat. Yenə, dəqiqə əqrəbi üçün 2 pi R dəqiqə bölünsün period T dəqiqə, saat üçün də 2 pi R saat bölünsün T saat yaza bilər. 2 pilər ixtisar gedər. Tərsdir vurmaya gətirəndə, deməli, R dəqiqə T saat, R saat T dəqiqə olacaq. Bərabərdir. Yəni, yerinə yazaq. R dəqiqəni yerinə 3 R saat yazırıq. Saat əqrəbinin bir periodu 12 saatdir. R saat olduğu kimi yazırıq. Dəqiqə əqrəbinin bir periodudur, bir saat. Yəni, hər kəsin saatinə yazdıq ki, ixtisarlar rahat olsun. Doğru cavab deməli oldu 36. Növbəti test burada 62 eynidir. 63 ilə 64 eynidir. Və 64 bu hissədə axırıncı olduğundan 64 nömrəli testinin izahını verək. Verilmiş radiusu çevrə üzə bərabər sürətli hərəkətdə cismin dörtmə periodunu 3 dəfə verilmiş radiusu üzərində erdməli konstantdır. Dörtmə periodunu 3 dəfə artırdıqda onun xətti sürəti saniyədə 10 metr azalmışdır. Deməli, V bərabərdir 2 pi R bölünsün T-dən görürük ki, bu, deməli, belə yaza bilərik, konstant bölünsün T. Yəni, V periodla, yəni xətti periodla tərs mütənasib. İndi,
Əvvəl period deməli T1 idi. Xətti sürətdə V1. Periodu 3 dəfə artırdıq, oldu 3T1. Onda xətti sürət azaldı saniyədə 10 metr. Bunlar tərs mütənasib olduğundan onda çarpaz yox, belə vururuq. T1 vurulsun V1 bərabərdir 3T1 vurulsun V1 çıxılsın 10. Bundan T1-lər ixtisar gedər. V1 bərabərdir 3V1 çıxılsın 30. Bundan da 30 bərabər 2V1, yəni V1 bərabər 15 metr bölünsün saniyə imiş əvvəlcə. Bizdən də cismin xətti sürətinin başlanış qiymətini soruşur ki, o da 15. Abunə olmağı və rəy bildirməyinizi unutmayın. Növbəti test tapşırıqlarında, videolarda görüşmək diləyirəm. Özünüzə yaxşı baxın. Sağ olun. İzlədiyinizə görə təşəkkür edirəm.